Ötən gün bəzi kütləvi informasiya vasitələrindən Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədr müavini Tahir Kərimliyə istinadən parlamentin payız sesiyasında uşaq pulu məsələsinin müzakirəyə çıxarılacağına dair məlumatlar yayımlanıb. Bu barədə oxu.az'a Milli Məclisin Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsindən bildirilib. Qeyd olunur ki, güya bir müddət öncə Milli Məclisin sədri Sahibə Qafarova uşaq pulunun bərpasının müzakirəsi üçün parlamentdə işçi qrupun yaradılması barədə göstəriş verib. Milli Məclisin Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsi olaraq bildirir ki, istimaiyyətə təqdim edilən bu məlumat həqiqətə uyğun deyil və heç bir əsası yoxdur deyə məlumatda qeyd olunub.